Müğənni Musa Musayevin səhhətində problem yaranıb. Bu barədə sənətçinin müğənni həyat yoldaşı Təranə Qumral 7 tamam verilişində danışıb. O, Musa Musayevin bir neçə gün əvvəl ikinci dəfə infarkt keçirdiyini bildirib. Birinci dəfə infarkt keçirdəndə gizli saxlamışdıq, istəmədik kimsə bilsin. Mikro infarkt keçirdib, ürək damarlarına 3 stent qoyulub, hazırda evdə müalicə alır. Rəqqasə Rəna Ağamuradova xəstəxanaya yerləşdirilib. O, həmin görüntülərini sosial şəbəkə hesabında paylaşıb. Kənardan hər şey çox asan və rahat görünə bilər deyə Renka paylaşımında yazıb. Rəqqasə axşamaza açıqlamasında hazırda yaxşı olduğunu deyib. O, bildirib ki, təzyiq problemi olduğu üçün halı pisləşib və xəstəxanaya getmək məcburiyyətində qalıb.